Mən sıla göz bağlı 10 saniyə seçirəm. Silahı natamam sökməyə başla. Hərbi hazırda sıra hazırlığı keçirik, fövqəladə vəziyyətdə nə etmək lazımdır onları keçirik, tibbi hazırlığı keçirik, çadırın yığılıb sökülməsi, avtomatın yığılıb sökülməsi, zəlzələ zamanı nə etmək lazımdır, yanğın zamanı nə etmək lazımdır, hamısı Muraz müəllim tərəfindən bizə tam aydın şəkildə başa salınır. Çağırışa qədərki hazırlıq fənninin əsas üç məzmun xətti var. Birinci məzmun xətti dövlət təhlükəsinin hüququ və tarixi əsasları, ikinci məzmun xətti həyat fəaliyyətinin təhlükəsinin təminatı, üçüncü məzmun xətti tibbi biliklər və ilk tibbi yardım. Silahı yığmağa başla.